Salam əziz müştərilər, bax yeni gələn mallarımızın çeşidlərimizi göstəririk. Bugün ayın 27-sidir, yeni gələn çeşidlərdə hamısı 3 manatdır. Onlayn çatdırılma, bütün bölgələrə çatdırılmamız var. 050-771-9355 əlaqə nömrəmizdə bütün bölgələrə mal göndəririk. Bax bu cür koftalar 20 manat, 30 manat olan koftalarda hamısı 3 manatdır. Fərqli-fərqli çeşidlərdə böyük razmerlər, hər cür koftalar, lasinlə şalvarlar, hamısı 3 manatdır. Ondan da bu. Nardan da. Bütün modellər paçka ilə, seriyə ilə Azərbaycanın hər bölgəsinə göndərə bilərik. İstədiyiniz bütün bölgələrə mal göndərir. Onlayn çatdırılmadır. Saat 9-dan 1-ə kimi iş vaxtımızda işləyirik. Nə qədər sifariş eləsəz mal göndərə bilərik. Çeşidlərinə də baxın, hamısı türk mallarıdır. Şalvarları da göstərim. Bu şalvarlardan da var da, onu da göstər. Belə lasinlər, şalvarlar da var. Ciblər də var, bax bu cib. Qışın materiallar var. Orada nə paçkalı olan mallar var, hamısından göstər. Bunu da göstereyim. Böyle uzun modeller de var. Şalvar üstü koftalar, uzun koftalar. Hamısı 3 manatdır. Bunun açığı var, ondan da göstereyim. Her razmerleri var. Paçka ile, seriye ile damsı. WhatsApp nömrəmiz var 050-771-9355 əlaqə nömrəmizdə əlaqə saxlayın. Bütün bölgələrə göndərmək olar. Paçka-paçka bütün hər şey gördüyünüz üçün bax belə çeşidlər. Bunlardan da çeşidlər. Onu getirdim.